Salam değerli izleyiciler. Videonu beğenip kanala abone olun ki videodan daha çok insan məlumatlansın. Önceden teşekkürler. Yeni Müsavat Media Qrupunun rəhbəri Rauf Arifoğlu, Rusya sülh məramlılarının komandanı Andrey Volkovun Bakıya göndərdiyi gizli məktubu ilə bağlı sensasyon faktları açıqlayıb. Axaraz xəbər verir ki, Arifoğlu canlı efirdə Xankəndi-Laçın yolunda bütün keçidlərin artıq Azərbaycanın nəzarətində olduğunu bildirib. General Volkovun Azərbaycan dövlətinə gizli məktublarında sensasyon məqamlar var. Bu, əslində ictimailəşdirilməyən protokol məktubudur. Məktubda bilirsinizmi nələr var? O, iki yük maşınının Azərbaycandan keçməsi ilə bağlı xahiş edir. Məsələnin sensasiyalı tərəfi budur. İndiyə qədər biz sülh məramlılardan yüklərin daşınması ilə bağlı xahiş edirdik. İlk dəfədir ki, General Volkovun iki yük maşını buraxılmırdı. Biz o maşınların keçidinə icazə vermirdik. Niyə icazə vermirdik? Ermənilər də deyə bilər ki, bax, görürsünüzmü, sülh məramlıların maşını buraxılmır. Səbəb isə sadə idi, hərbi maşınlar Rusiya nömrələri ilə yox, erməni nömrələri ilə gəlmişdi. Volkov xahiş edirdi ki, sülh məramlılara ərzaq və təminat daşıyan o iki maşına icazə verilsin. Bizimkilərin isə şərti bu idi ki, maşınlar yoxlanılmasa, içərisində hansı məhsul olduğu bilinməsə, onu buraxmayacağı. Məsələnin ən sensasiyon tərəfi budur ki, Volkov iki məktub yazmağa məcbur oldu. Hadisə 28 dekabrda baş verib. Proses bir neçə saat davam etdi. Maşınlar 10 saatdan çox orada qaldı. Çünki sülh məramlılar maşınların yoxlanılmasına imkan vermək istəmirdilər. Azərbaycanlılar da öz növbəsində yoxlanmamış hərbi maşının ərazidən keçməsinə imkan vermək istəmirdilər. Qoy Azərbaycan ictimaiyyəti bilsin, Şuşanın soyuğuda dayanmış ekofalların hansı missiya həyata keçirdiyini anlamaq lazımdır. Dünya tarixində ilk dəfədir ki, bir yolda baş verən hadisə BMT üstə müzakirə olunur. 12 gündür ki, Fransa məsələni BMT tişəyə qaldırıb, ancaq Azərbaycanı qınayan bəyanat qəbul etdirə bilmir. Çünki Azərbaycan daha əvvəlki Azərbaycan deyil. Bizim artıq Fransaya güc gələ biləcək dostlarımız var. Bu, önəmli nüansdır, deyə o bildirib. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.